Selamünaleyküm dostlar. Videolarımız kaldığı yerden devam edir. Bu videoda yazmak istediğimiz program mesela istifadəçidən 3 ədəd alaq. İstifadəçi 3 ədəd daxil etsin. Və biz bu 3 ədədin özünü də ekranda çap edək. Və bu 3 ədədin ədəd ortasından çap edək. İndi yəni program yazaq daha aydın görünsün. Biz bu 3 ədədi x deyək. X1 olsun, x2 olsun. Əslində bir 3 tane ədədimiz oldu. Şimdi print f deyək. Print f. Zəhmət olmasa 3 ədəd daxil. Bunu dedik slash m. Şimdi keçək scan f. Scan f funksiyamızla faizdir. Boşluq faizdir decimal. İndi ampersand işarəsi ilə x, birinci x daxil etsin. Ampersand işarəsi ilə x1. Bu əslində x2 istəyir. Siz bunu x2, x3 edin. Daha anlaşılır olsun. Onda x1 artıq. X1, x2, x3. Burada dəyişənin adı istədiyinizi yaza bilərsiniz. Mən sadəcə qısa olsun deyə x ilə qeyd etdim. İndi nə dedik? Ədədi orta dedik. İnd ədədi orta. Belə bir dəyişən mənimsədək bərabərdir. Üçünün cəmi mötəzasının x1, x2, x3 bölünsün sayı. Ədədlər 3 olduğu üçün 3-ə bölürük. Bu riyaziyyatdan bölürük. Print f. İndi keçək. Dırnaq işarəsi açırıq. Boşluğa daxil etdiyimiz 3 rəqəm bunlardır. Əslində klaviaturadan ingilis tipli keyboard, yəni klaviaturadan istifadə edirik. Azərbaycan tipli mətnlər, hərflər olduqda proqramda görüntüdə xətalar olur. Məsələn, ş, i, u bu tip hərflər yazdıqda xətalar olur. Xəta almırıq, əslində görüntü olaraq düzgün işləmir kod. Məsələn, faizdir, faizdir. Üç ədədimiz bunlar dedik. Boşluğa taq. Bu ədədlərin ədədi ortası lazım. Qoşa nöqtə faizdir. Keçək bu tərəfə. İndi arıcılı olaraq x1, x2, x3 və nə dedim? Ədədi orta. Ədədi orta. Bunu da yazdıqdan sonra proqramımızı compile and run. Zəhmət olmasa 3 ədəd daxil edin deyir. 5 olsun, 6, 7. Daxil etdiyiniz 3 rəqəm bunlardır. Rəqəm yazmışıq. 5, 6, 7. Doğrudan da 3-ünü toplayıb 3-ə böldükdə 6 edir. 18 böl 3, 6. Dostlar, bu videomuzu da burada sonlandırır. Hər birinizə təşəkkürlər. Keçək digər videomuza.